Salam əziz şagirdlər, abituriyentlər, Ümumiyyətli Binokul kanalının izləyiciləri. Dövlət İmtihan Mərkəzinin hazırladığı yeni test topusundan düz xətti bərabər sürət və dəyişən sürətdə hərəkət testlərinin izahını verməkdə davam edirəm. 101 nömrəli testə baxaq. Şəkilə əsas maddi və hərəkət tənliyi müəyyən edilir. Şəkilə baxanda görürük ki, o isə oxu soldan sağa yönəlib, yəni müsbət istiqamət. X0 koordinat başdan sağda yerləşdiyi üçün x0 müsbət, v0 seçmiş oxun əksi istiqamətə yönəldiyi üçün proyeksiyası mənfi, o cümlədən təcrinin də proyeksiyası mənfidir. Bunları yazaq biz. x0 böyükdür 0, v0 x kiçikdir 0 və təcrinin proyeksiyası da mənfidir. Onda biz son koordinat düsturunu bərabər təcrin hərəkət üçün belə yaza bilərik. x0 çıxılsın, v0 xt çıxılsın, ax t kvadrat bölünsün 2. Bunu da görürük biz y variantında. İndi baxaq 102 nömrəli test tapışırığına. Cismin koordinatını zamandan asılı qrafik vermişdir. Hansı nöqtə uyğun zaman anda cismin sürətinin modulu 0-a bərabərdir? Demək, 1, 2, 3, 4, 5 trajektoriyası hərəkət edib maddi nöqtə. Birdən hərəkətə başlayan, yəni bir nöqtəsində hərəkət edən maddi nöqtə seçmiş oxun əksi istiqamətə bərabər yavaşlayan hərəkət edir ta 3 nöqtəsinə kimi. 3 nöqtəsində dayanır və 3-dən sonra 3, 4, 5 istiqamətində seçmiş ox istiqamətə bərabər yeniləşən hərəkət edir. Demək, 3 nöqtəsində dayanır. Dayandığı anda sürət nəyə bərabərdir? 0. Onu da 102 nömrəli testdə yaza bilirik. 2 nöqtəsində sürət 0-a bərabərdən doğru cavab C variantı. 103 də buna uyğundur. Onun izahını verməyəcəm. 104 nömrəli testə baxaq. Cismin hərəkət tənliyini görürsünüz. X bərabər T kvadrat çıxırsın 6T. Üstə gəl 12 deməli. X bərabərdir T kvadratı. Üstə çıxırsın 6T. Üstə gəl 12. Metrləndir bu. Şəklində cismin dayandığı andakı koordinatını hesablayın deyir. Bunu biz müqayisə eləsək son koordinat düsturundan görürük ki x0 12 metrdir. V0 x mənfi 6 metr bölünsün saniyədir. Və təcil A bölünsün 2-nin yerində 1 dayandığına görə AX də bərabər 2 metr bölünsün saniyə kvadrat. Dayandığı anda son sürət 0 olduğundan Vx bərabərdir. V0x üstə gəl AxT düsturunda yazırıq 0 bərabərdir. Mənfi 6 üstə gəl 2T. Buradan da T bərabərdir. 3 saniyə. 3 saniyə sonra dayanar. 3 saniyə sonra dayanırsa bizə belə maddi nöqtənin hərəkət tənliyində T'nin yerinə 3 yazmaqla biz son koordinatını taparaq. 3-ün kvadratı 9, 6-ın 3-ə vuranda 18, üstə gəl 12. 9 çıxırsa 18, mənfi 9, mənfi 9-dan 12, 3. Deməli, son koordinatı 3 metr. Bunu da görürük biz A variantında. 104 nömrəli test tapışın cavabı A. 105 bundan eyni olduğundan 105-ə baxmırıq. İndi 106 nömrəli test tapışırığına baxaq. 106 nömrəli test tapışında açar sözlərdən istifadə edərək cisimləri tamamlayın sualı qoyulub. Açar sözlər verilməli sürət, təcil azalır, artır istiqamətində əksi istiqamət. Bərabər yeniləşən hərəkətdə cismin sürətinin modulu zaman keçdikcə bərabər artır və təcil vektoru, sürət vektoru istiqamətində yönəlir. Bərabər yavaşa hərəkətdə isə cismin sürətinin modulu zaman keçdikcə bərabər azalır və təcil vektor, sürət vektorun əksinə yönəlir.
Bu ardıcılığı tapmalıyıq. Onu da bir də oxuyuram. Bərabər yerləşə hərəkətdə cismi sürətinin modulu zaman keçdikcə bərabər artır və təcil vektoru, sürət vektoru istiqamətində yönəlir. Bərabər yavaşlayan hərəkətdə isə cismi sürətinin modulu zaman keçdikcə bərabər azalır və təcil vektoru, sürət vektorunun əksinə yönəlir. Bunu da görürük biz D variantında. 107 nömrəli testə baxaq. A və B cisimləri sükunət vəziyyətindən düz xətli hərəkətə başlayaraq O nöqtəsinə eyni zaman müddətində gəlir. Cisimlərin təcillərinin modullar arasında hansı münasibət doğrudur? 107 nömrəli test tapışına baxaq. A və B cisimləri sükunət vəziyyətindən düz xətli hərəkətə başlayaraq O nöqtəsinə eyni zaman müddətində gəlir. Cisimlərin təcillərinin modullar arasındakı münasibətinin tapılması tələb olunur. Yəni, A nöqtəsinə, O nöqtəsinə gəlibsə, yer dəyişməsi 8 metrdir. B-dən də O-ya gəlibsə, yer dəyişməsi 4 metrdir. İndi, son sürət düsturlarını yazsaq, Vx bərabərdir, V0x üstə gəl, Axt. Burada da sükunət halına hərəkətə başlayından V0x sıfıra bərabərdir. Onda Vx bərabərdir Axt. Bunu həm A, həm də B cisimləri üçün, maddi nöqtələr üçün yazsaq. V dəfəlik təcil üçün yazaq. A bərabərdir Va bölünsün Ta. Və AB üçün də yazsaq biz V B, T, B. Eyni zaman müddətindən T-lər eyni deməli. V, A, S, X bölünsün T-dir. Bu da T, A bərabərdir S, yəni X bölünsün T-dir. Bu da T, B. Bu da bərabər. S, X dedik ki, A nöqtəsinin yer dəyişmə 8 metrdir. Bu T məxricə düşəndə eyni T ilə T, A eyni T kvadratı bərabərdir. 4 bölünsün T kvadratı. Bunlar tərəf-tərəfə bölsək biz, buradan alınlar 8 bölünsün, çünki T kvadratları ixtisar gedər. Bu da 2, yəni A bərabərdir 2 A, B. Bunu da biz hansı variantda görürük? A variantında görürük. Demək, doğru cavab A variantı oldu. 107 nömrəli test tapşırığında. Baxaq, 108 nömrəli test tapşırığına. Düz xətli hərəkətdə iki maddi nöqtənin sürətlərinin proyeksiyasına zamandan asılı qrafiklərinin müşahidə anda 10 saniyə sonra nöqtələr arasındakı məsafəni hesablayın. Maddi nöqtənin başlanış koordinatları eynidir. Bunu iki üsuldan eləmək olar. Bir cisminin getdiyi yol, bu düzbucaqlı üçgən sahəsidir. İki nömrəli maddi nöqtənin getdiyi yol da bax, bu trapesiyan sahəsidir. Onları tapıb toplamaq olar. Digər tərəfdən isə bunlar bir-birinin əksinə hərəkət edib. Deyək ki, başlanış koordinatlar eyni deyirsə, 108 üçün belə şəkil çəkimlə, deyək ki, bu koordinat oxudu. Buradan bura olsun koordinat başlanır, bura olsun A nöqtəsi. A nöqtəsinin biri seçmiş ox istiqamətində, digər isə seçmiş oxun əksi istiqamətində hərəkət edib. Onda bir müddət sonra onlar arasında məsafə olacaq bu. Bunu tapmaq üçün biz bayaq dediyim qaydanı da tətbiq edirik. Digər tərəfdə, bax, bu da trapesiyadır mı? Bax, bu fiqurun sahəsini tapanda məsələni həlləmiş olur. Oturacaqların biri, bax, bura 20, bura 15, deyil mi? Eləyir 25, digər oturacağı 10, hündürlük də 10. Trapesiyanın sahə düsturunu yazıram.
S beraberdir. A üste gel B bölünsün 2 vurulsun H. Bu da beraberdir. Oturacakların biri dedeki 25'ti. Diğeri 10'du. Ne dedik mi burada? 20, 15, 35 üzüysen 25 yok. 35, diğeri 10. Bölünsün 2 vurulsun 45, 22 tam 10'da 5 vurulsun 10. Bu da 225 metre olacak 10 saniye sonra madde nükleersi mesafe. Yani doğru cevap 108'de oldu C variantı. 109 da buna uygundu. 110 dayanacak ne kadar yol gider? Düz buna uygun tipi itibariyle elemişik. Bu biraz da farklı şimdi göreceksiniz. 110 nömrəli testə baxaq. Sual belədir. Cismin hərəkət tənliyi x bərabər mənfi 10 üstə gəl 8t çıxılsın 2t kvadratıdır. Yazır, x bərabərdir, bərabər mənfi 10, üstə gəl 8t, çıxılsın 2t. Dayanda ki, nə qədər yol gedər? Neçə saniyə sonra dayanarsa, onu tapırıq öncə. V bərabərdir, V0, üstə gəl at. Təbii ki, burada proyeksiyalar yazırıq. Dayanda son sürət 0 olur. Başlanğıc sürət düsturdan görür ki, 8-dir. A bölünsün 2'nin yerinde ümumi şekilde düzdürden mənfi 2 durduğundan A 4'dü. Buradan işte burada T değil. Çünkü burada yerini yazırım. Buradan da T beraberdir 2 saniye. 2 saniye sonra dayanar. Şimdi son koordinatı tapaq. Son koordinat düsturunda yazırıq. Mənfi 10 üstü gel. 8'i 2'ye vuranda 16 çıxılsın. 2'nin kodu 4, 4'ü 2'ye vuranda 8. Mənfi 10, 16. Neler? 6, 6 ile giz mənfi 2 metre. Başlangıç koordinat x 0 beraber mənfi 10. Son koordinat ise mənfi 2 metre. S x beraber x çıxılsın x 0. O da beraberdir. Mənfi 2 çıxılsın mənfi 10. O da beraberdir. 8 metr demək. Yer dəyişmə 8 metr 110 nömrəli testin cavabı deməli D variantı. 111 nömrəli test də buna uyğundur. 112 nömrəli test tapşırığına çox maraqlı test tapşırığıdır bu. Bu test tapşırığını şagirdlərimiz üçün sual aydın olmadığı üçün yaza bilmirlər. Yoxsa əslində o qədər də çətin test tapşırığı sayılmır. İndi mən izahını verəndə görəcəksiniz ki, həqiqətən o qədər də çətin test tapşırığı deyilmiş. Bu tapançanın lüləsinin tamamıdır. Təbii ki, onun uzunluğu olacaq L və ya da S yazaq. Tən ortası isə bura olacaq. S bölünsün 2. Hərəkətə başlamamışdan, hələ tapança deməli atılmamışdan, güllə atılmamışdan öncə burada sürət başlanğıcda 0 olacaq. Yəni V 0 bərabər 0. Sonunda isə V bərabər verilib bizə 280 metr bölünsün saniyə. Ve kvadrat kökte 2 de hesaplamalarda 1 tamında 4 götürdü təqribən. Şimdi hem biz lülənin tamamı için hem de ortası için yani S bölünsün 2 için yer değişmen proyeksiyası düsturun yani yazar. Yer değişmen proyeksiyası düsturlarından biri SX beraberdir. Vx'in kvadratı çıxılsın. V0 x'in kvadratı bölünsün 2ax'dir.
Həmin düstur hər iki hal üçün yazaq. Əvvəlcə lülənin çıxışı üçün yazaq. Lülənin çıxışı üçün SX bərabərdir. Burada başlanış ve sıfır olduğundan VX'in kvadratı bölünsün 2AX. Sonra ortası üçün yazaq. SX bölünsün 2 bərabərdir. Yenə başlanış ve sıfır olduğundan sükunət alın hərəkətə başlığından. Yenə burada yazılacaq VX. Ama bunu ştrik yazdım. Çünkü bu burada yazdığım sürətdən fərqlidir. 2AX. İndi devam edelim. Buradan biz ikinci tənlikdən yaza bilərik. SX bərabərdir. Hər tərəfi 2-yə bölsək ixtisar gedər. VX'in burada kvadratdır. İstəyəm kvadratdır. Ştirik. AX. Hər ikisi üçün bu SX yəni sol tərəflər eyni olduğundan onda biz bu tənliklərin sağ tərəflərini bərabərləşdirə bilərik. Vx kvadratı və ştrik kvadratı yazaq. Bölünsün Ax bərabərdir. Vx kvadratı 2Ax. Bərabər təcrili hərəkət olduğuna elə deyilir test tapışırığında. Da bu AX'lar ixtisar gedər. Onda buradan biz lülənin ortasındakı sürət üçün VX bərabərdir. Kök altında VX'in kvadratı bölünsün 2 yaza bilərik. Bu da bərabərdir. VX bizə verilib 280 və kvadratı burada da 2 bərabərdir. 280'in kvadratından kök altına 280 çıxar. Burada da kökdə 2'dən də 1 tam 10'da 4. Burada 280 1'də 28 14 2 dəfə 200 metr bölünsün saniyə olar. İndi həqiqətən gördünüz ki, o qədər də çətin test tapışırıq. Sadəcə olaraq sualı anlamaq lazımmış. 113 nömrəli test hərəkət tənzimin dayandığı andakı koordinatını hesablayın. Buna uyğun eləmişik növbirini deyək. 100-ü çox maraqlı test tapışırıq olduğu üçün x bərabərdir 12 üstə gəl 4t çıxılsın t koyar. Bunu müqayisə edirik x bərabər x0 üstə gəl v0 xt üstə gəl ax t koyar bölünsün 2 ilə. X0 bərabər 12 metr, V0 bərabər 4 metr bölünsün saniyə, AX bölünsün 2-nin yerindədir, yəni mənfi 1, onda AX olur, mənfi 2 metr bölünsün saniyə kvadratı. Bizdən soruşur, dayandığı andakı koordinatını. Son sürət üstünə müraciət edirik. AX T dayanda son sürət 0 olur. Başlanış sürəti 4 verilib bizə təcil mənfi 2-dir proyeksiyası. Ondan da T bərabər 2 saniyə sonra dayanar. Gətirib son koordinat bizə verilən maddi nöqtənin hərəkət tənliyində T-ni yerinə yazırıq 2. 2-nin kvadratı 12 ilə 8, 20. 20-dən də 4 çıxanda 16 metr olacaq son koordinat. Deməli, 113 nömrəli testin cavabı olur. C variantı. Doğru cevap B variantı. 114 nömrəli test tapışına baxaq. Qrafiki görürsünüz. Sürətin proyeksiyasının zamandan asılı qrafiki verilib. Cismin sürətinin proyeksiyasının zamandan asılı qrafiki. Hansı qrafiki bu cismin yer dəyişməsinin proyeksiyasının zamandan asılığına uyğundur? Əvvəlcə 0T1 müddətində bu maddi nöqtə seçmiş olsun düz xətti bərabər sürətlə hərəkət edib. Niyə elə edib? Çünki qrafik zaman oxuna paraleldir. Sonra isə seçmiş oxu istiqamətində bərabər yavaş hərəkət edir. Getdikcə sürəti demə T1, T2 azaldığına görə. Əvvəlcə seçmiş oxu bərabər
yeyinləşən, sonra isə bərabər yavaşlayan. Deməli, doğru cavab B variantı olacaq. Əvvəlcə düz xətti bərabər sürətli. O bir qrafiklərdə oxuyaq. Bax, seçmiş üçün bərabər yeyinləşən, bərabər yavaşlayan. Seçmiş düz xətti bərabər sürətli, bərabər yavaşlayan. Seçmiş ox istiqamətində düz xətti bərabər sürətli hərəkət etmir. Seçmiş oxun əksi istiqamətində bərabər yavaşlayan, seçmiş ox istiqamətində bərabər yeyinləşən. Seçmiş ox istiqamətində bərabər yavaşlayan, sonra seçmiş oxun əksi istiqamətində bərabər yeyinləşən. Bütün bunları görürük ki, doğru cavab B variantıdır. 114 nömrəli test tapşırıq. 115 də buna uyğundur. Cismin sürətinin proyekt zamanından asılı qrafik vermişsən, hansı qrafik üçün yerdir? Əslində eyni test tapşırıqlarıdır. Biraz fərqli göründüyü üçün 116-ya izahat verək. 116 nömrəli testdə. Əvvəlcə cisim seçilmiş oxun əksi istiqamətdə bərabər yeyinləşən, sonra bərabər yavaşlayan hərəkət edir. Yerdəşməz, seçmiş oxun əksi istiqamətində bərabər yeyinləşən, sonra bərabər yavaşlayan 116 nömrəli testə bax, onu görürük biz B variantında. Bax, əvvəlcə seçmiş oxun əksi istiqamətində bərabər yeyinləşən, 0T1, sonra isə bərabər yavaşlayan B variantı 116 nömrəli testdə. 117 buna uyğun, 118 onu da izahını təqdim edək. Cismin sürətinin proyeksiyon zamandan asılı qrafik verilmişdir. Hansı qrafik üçün yer dəyişməsin proyeksiyon zamandan asılığına uyğundur? Əvvəlcə cisim seçilmiş oxun əksi istiqamətində bərabər yavaşlayan, sonra seçilmiş oxun əksi istiqamətində bərabər yenişdir. Hər iki halda, yəni 0 T1 müddətində və T1 T2 müddətində hər ikisində seçilmiş oxun əksi istiqamətində hərəkət edir. Əvvəlcə bərabər yavaşlayan, sonra bərabər yeyinləşən. Bu suala uyğun cavab görürük C variantı. Bərabər yavaşlayan, bərabər yeyinləşən deməli. 118 oldu C variantı. 119, 120 bunların izahını təqdim etmək istəmirəm. Bunlar şifahi test tapşırıqlarıdır. 123 nömrəli testə baxaq. Bu da əslində şifahidir. İzahını təqdim edək. Düz xətli hərəkətdə olan cismin koordinatının zamandan asılı qrafiki verilmişdir. Hansı qrafik bu cismin sürətin proyeksiyasına zamandan asılına uyğundur? Əvvəlcə biz verilən qrafiki oxumaq bacarmalıyıq. 0 T1 müddətində bu cisim seçmiş ox istiqamətində bərabər yeyinləşən, sonra davamında isə seçmiş onu bərabər bərabər yavaşlayan. Əvvəlcə bərabər yeyinləşən, sonra bərabər yavaşlayan və hər iki halda seçilmiş ox istiqamətində. Bərabər yeyinləşən, bərabər yavaşlayan. 123 nömrəli testdə onu görürük biz C variantında. 123 nömrəli testin cavabı deməli oldu C variantı. 124, bunlar şifahi deyib keçirəm. 124 seçilmiş oxun istiqamətdə bərabər yavaşlayandı. 125 seçilmiş ox istiqamətdə bərabər yeyinləşəndi. 126 nömrəli testdə izahat verək. 126 nömrəli testdə. Cisim başlanıc koordinat sıfırdan fərqli olmaqla, yəni müsbətdir. Əvvəlcə seçilmiş ox istiqamətində bərabər yavaşlayan, sonra seçmiş oxun əksi istiqamətdə bərabər yeyinləşə hərəkət edir. Buna uyğun bizdən istəyir yolun. Yol qrafiki heç vaxt zaman oxundan aşağı keçməz. Yol müsbət skalyar kəmiyyət olduğundan əvvəlcə seçmiş ox istiqamətində bərabər yavaşlayan, sonra bərabər yeyinləşən 126 nömrəli testin cavabı C variantı. 126 nömrəli C variantı. 127 bunun kimi de 128'e baxaq. 128'e. Düz xətli hərəkətdən cismin yer dəyişməsinin proyeksiyası zamandan asılı qrafik verilmişdir. Hansı qrafik bu cismin sürətinin proyeksiyası zamandan asılığına uyğundur? Əvvəlcə biz verilən qrafiki oxumalıyıq. Hər dəfə bunu təkrar edirəm. Cisim ilk öncə bax burada nöqtə var. Nöqtəyə kimi seçmiş oxun əksi istiqamətində bərabər yavaşlayan. Sonra burada hərəkət etmir. Qrafik düz gedir. T-yə
esin, elin, koordinatın, yani koordinatın, yolun, yer değişmenin, zamanın aslı kırak, zaman okuluna paralelizme orada hareket etmedi. Yani sürat sıfırdı. Sonra devamında ise seçilmiş okulun eksiz kalmıştı, beraber yenileşe hareket edip. Evvelce demeli, seçilmiş okun eksiz kan beraber yavaşlayan, sonra sürat sıfırda hareket etmir yani, sonra seçilmiş olası beraber yenileşen. Bunu bir görürük 128 A variantı. Yani testin cevabını tapmak için önce verilen sualı okumağı bacarmakla. 129 da belədir. 130 nömrəli testə baxaq. Cismi sürətinin proyeksiyası zamandan asılıq grafikinə əsasən müşahidə başlanıcından sonra 10 saniye ərzində onun getdiyi yolu hesablayın. Bilirik ki, sürətin proyeksiyası zamandan asılıq grafikinə görə yolu və ya yer dəyişməni tapmaq üçün həmin grafikin zaman oxuna əmələ gətirdiyi figurun sahəsini tapmaq lazımdır. Əgər yolu tapdırsə, həmin figurların sahələri cəmini tapırıq, topluyoruq yəni. Amma yer dəyişmədirsə, zaman oxundan aşağıdakı figurun sahəsini mənfi qəbul edirik. İndi buna uyğun şəkil çəkək biz və yolu tapmağa çalışaq. Test sualında qarşımıza qoyulmuş şəkli görürsünüz. Burada indi bu bir bu düz bucaqlı, üç bucaqlı figurlar, digəri də burada yazılıb deməli 10 gün. Düz bucaqlı sahi düzlüyü katetlər hansının yarısıdır. Buna uyğun deməli bu katet 5'dir, bu katet ise 6'dır. Burada kateti uşaqlar çox vaxt 10 yazır, yanlış. 10 çıxılsın 5. Çünki bu düz bucaqlı üçbucaqdan gelir söhbət. Katet, yəni 5'dir bu katet 6. Demək, hər iki figurun katetləri, hər iki düz bucaqlı katetləri eyni. Ona görə birini sahəsini tapırıq və ya da yazaq. Bu S1 olsun, bu S2 olsun, S bərabərdir. S1 üstə gəl, S2. Düz bucaqlı sahə düzlüyünü bilirik, 2-də 1. 5 vurulsun 6, üstə gəl 2-də 1, 5 vurulsun 6, o da bərabər 15, üstə gəl 15, bərabərdir 30 metr, demək 130 nömrəli testdə cavab B variantı. 131 sünət vəziyyətindən OX oxu boyunca hərəkətlə cismin koordinatının zamandan asılı qrafiki verilmişdir. A ve B nöqtələrinə uyğun anlarda cismi malik olduğu təcrübələrin modları sansı münasibət var. Çox uşaq hesablamalar aparıb, bunu hesablama istəyir yanlış olaraq. Demək ki, əgər koordinatın yer dəyişmənin yolun zamandan asılı qrafiki belə parabolan qolu üzrədirsə, bu bərabər təcrübəli hərəkətdir. Bərabər təcrübəli hərəkətdə də o trajektoriya istənilən nöqtədə təcrübələr bərabər olur. Deməli, 131 nömrəli testin cavabı olur C variantı. 132 də buna uyğundur. 133 nömrəli testə baxaq. İki cisim OX oxu boyunca əks istiqamətlərdə hərəkət edir. Əgər birinci cisim bərabər yenləşən, ikinci cisim bərabər yavaşlayan hərəkət edərsə, cisimlərin təcrübələrinin proyeksiyaları üçün hansı münasibət doğrudur? Maraqlı test tapışırıqdı. 133 nömrəli test. Şifahi yazmaq olar, amma izahını vermək lazımdır təbii ki. Birinci cisim V1 sürətinə, ikinci cisimdə V2 sürətinə. Deməli, birinci cisim seçilmiş ox istiqamətində hərəkət edir, seçmiş o istiqamətində və sual qoyulub ki, birinci cisim bərabər yeniləşən, birinci cisim əgər bərabər yeniləşən hərəkət edirsə, onda təcrinin proyeksiyası da müsbətdir. Çünki bərabər yeniləşən olması üçün V-də, A-da eyni istiqamətdə olmalıdır. Digər tərəfdə, ikinci cisim seçmiş oxun əksi istiqamətində hərəkət edir, yəni proyeksiyası mənfidir, amma deyir ki, ikinci cisim bərabər yavaş hərəkət edir. Onda təcrinin istiqaməti onun əksinə olmalıdır. Yəni onun proyeksiyası müsbət.
Ve her iki hal üçün tercih proyeksiyası müsbətdir. 133 nömrəli testin cevabı onda olacak. A variantı. 134 nömrəli test. Deməli, yine birinci cisim seçmiş ox istiqamətində hərəkətdir, ikinci cisim seçmiş oxun əksi istiqamətində hərəkətdir. Amma bu halda birinci cisim bərabər yavaşlayan, ikinci cisim bərabər yeniləşə hərəkət edir. Birinci cisim bərabər yavaşlayan hərəkətdə tərcin istiqaməti V1-in əksinə olmalıdır, onda mənfidir. V2 isə bərabər yavaşlayan hərəkət isə yenə tərcil əksinə yönəlməlidir, onda İkinci cisim üzrə istəyirəm. Birinci cisim bərabər yavaşlayan, demək təcil mənfi olmalıdır işarə. İkinci isə bərabər yeniləşən hərəkət isə təcil də V2-nin istiqamətində olmalıdır. Yəni onun da proyeksiyası mənfi olacaq. Hər ikisi mənfi olduğundan belə cavab hər ikisi mənfi olan görürük. 134-də deməli D variantı. 134 doğru cavab D variantı. 135 nömrəli 135-136 nömrəli test tap bunlara uyğun olduğundan yazmıram. 137 nömrəli test tapışına baxaq. 137 nömrəli test tapışırığı çox maraqlı test tapışırığıdır. Abituriyentlərin bəzilərinin çətin başa düşdüyü test tapışırığıdır. Amma əslində bu test tapışırığı o qədər çətin deyil. Əvvəlcə şəkil çəkmişəm. Mən bir cismi hərəkətə başladığı andan seçmiş oxsikan düz xətti bərabər sürətlə hərəkət edir. Amma iki cismi əvvəlcə düz xətti bərabər, sonra bərabər yeyinləşən, sonra düz xətti bərabər sürətli, sonra bərabər yavaşlayan hərəkət edir. Deyir ki, hansı zaman anda cisimlər arasında məsafə ən böyük olar? Nəyi xatırlamaq lazımdır? Sürətin proyeksiyasının zamandan asılı qrafikinə görə yolu tapmaq üçün o qrafikin zaman oxuna əmələ gətirdiyi figurun sahəsini tapmaq lazım. İndi fikir versən diqqətlə, bu 0T1 müddətində bir cismin getdiyi yol buradır. Amma iki cismin getdiyi yol isə tamamıdır. Onda fərq olacaq bura. Deməli, 0T1 müddətində birinci və ikinci cisimlər arasında fərq buradır. Məsələn, bu gedib 10 metr, bu 15 metr. Fərq buradır, 5 metr. Sonra davamında fikir verir, o fərqi əmələ gətirən figur böyüyür. Bak, bu iki cisim arasındakı figur böyüyür yavaş yavaş. Sonra yenə bax, üstünə gəlirsiniz bu figuru. Sonra buranıdır gəlirsiniz, bak. Cisimlər arasındakı məsafə, bak bu figur qədər, figurun sayəsi qədərdir. Nə qədər uzaqlaşdılar, elədim? Deməli, ən uzaq qaldığı müddət T4 müddətidir. T4 müddət. T4-dən sonra isə görürsünüz ki, yeni düz xətti bərabər sürətdir. Sonra onun sürəti getdikcə azalır. Və 4 müddətində ən uzaq olduğu məsafədir. 137 nömrəli test tapışının cavabı olacaq D variantı. 138 nömrəli test tapışırığında sual düz xətli hərəkət edən iki maddi nöqtənin sürətlərinin proyeksiyasına zamandan asılı qrafiklər vermişdir. Müşahidə anından 10 saniyə sonra nöqtələr arasındakı məsafələr hesablayın və maddi nöqtənin başlanış koordinatları eynidir. Sualı belə qoyulub. Bir cismi başlanış sürət 30 olmaqla seçilmiş oxusikan düz xətti bərabər sürətli, iki cismi isə başlanış sürət 0 olmaqla seçilmiş oxusikamətində bərabər yeniləşən hərəkəti. 10 saniyə ərzində hər ikisinin getdiyi yolları tapaq. Da, koordinatın zamandan koordinat düz qrafikini çəkməklə, yəni düz xətti çəkməklə orada da göstərməyə çalışacağım testin izahını. Bir cismin getdiyi yol 10 saniyə. Bu düz bucaqlının sahəsidir. O düz bucaqlının tərəfləri 10 və 30-dur. Deməli S1 bərabərdir 10 vurulsun 30, yəni 300 metr. Digər isə düz bucaqlı üçgənin sahəsidir. 2-də 1, katetin biri 10-dur, biri 30-dur.
10 vurulsun 30. Bu ise 150 metre. Demek bu koordinat başlığına diyecek. Burada x sıfırdan başlayıp her ikisi biri gidip demeli bir cismi gelip bura çatıp gittiği yol demek buradan burada 300 metre. Diğer ise çatıp bura B noktasına 150 metre yol gelip arasındaki mesafe ne kadar oldu? 150 metre yani 138 ne bileyim çünkü 300'den çıkırık 150'ni beraberdir 150 metre. Bu da doğru cevap A variantı. Yüz 39 nömrəli test sarı mahiyyət etibarilə 138-dən eynidir. O biraz fərqli görünür. Ona görə bu test sarının izahını da verəcəm. Düz xətli hərəkətlə iki maddi nöqtənin sürətinin proyeksiyon zamandan asılı qrafiklər vermiş. Müşahidə anına 16 sayısı nöqtənin arasında məsafəni hesablayan maddi nöqtənin başlanış koordinatları eynidir. Bu cisimlər biri başlanış sürət 60 olmaqla 16 saniyə ərzində seçmiş olsa bərabər yavaş hərəkət edib, digər isə başlanış sürət 0 olmaqla seçmiş o istiqamətində bərabər yeniləşə hərəkət edib. Onlara uyğun daha doğrusu figürlərin altında qalan qrafikin altında qalan figürlərin sayısını taparaq 16 saniyə sonra nöqtələrin məsafəni hesablayaq. Demek şekle bakıp biz her iki maddi nöqtənin getdiği yolları tapaq. S bərabərdir düzbucaqlıqcan sahə düzlüyünə görə bir cisminin getdiği yol seçmiş o sistem diye yeniləşən hərəkət edir. Katetin biri 16'dır, biri 60. Bərabər 480 metr olacaq. İkincisi üçün S2 beraber 2'də 1, onun da katil 1'i 16, 1'i 60 olacaq. 480 metr. Belə çıxır ki, hər ikisi deməli 16 saniyə sonra olacaq eyni bir A nöqtəsində. Bu məsafədə hər ikisinin getdiyi məsafədə 480 metrdir. Baxa, 140 növrəli test tapışırını. Sünət vəziyyətində hərəkətə başlayan cismin koordinatının zamandan asılı qrafik verilmişdir. Parabolik hərəkət edir. Hərəkətin təcrinin proyeksiyasını tapın. Üçün son koordinat düsturunu yazaq əvvəlcə ümumi şəkildə. Üstə gəl V0, X, T, üstə gəl A, X, T kvadratı bölünsün 2. Burada sünət vəziyyətindən dediyi üçün bu hədd sıfırlanacaq. Onu da biz yazaq. 10 saniye üçün yazacağım ben. Başlangıç koordinat ve son koordinat. Ben son koordinat 10 saniye üçün yazanda 15. Başlangıç koordinat 5. Üste gel. A'nı bizden soruşurlar. T'de 10'du. Kvadratı bölünsün 2. Başlangıç koordinat 5. Son koordinat 10 saniye sonra 15. Zamanda 10. Buradan da her tarafı 2'ye vurup sola geçirsek değişen olmayanı 30, 20, 30 çıkılsın 10 beraberdir 100 AX. AX de beraberdir. %20 yani 0.12 dönsün saniye kvadratı doğru cevap A var yani.